Dostlar, bir məlumat çatdırmaq istəyirəm diqqətinizə, amma ondan əvvəl icazə verin. Xanlar Vəliyevin sındırıb təkrarən o özünü müdafiə etdirmək istədiyi etdiyi adamlar var ha. Onlarla bağlı bir məlumat var. Deməli dostlar, bu danışanların əksəriyyətinə siz o gün baxdınız da, mən istəyirsə hər gün verirəm. Bunlar deyirlər ki, ben vətənimə, dövlətimə xidmət edirəm. Xanlara belə müdafiə edirlər. Sonra deyirlər ki, ben vətənimə müdafiə edirəm, ne edirəm? Mən də yazmışam ki, kimə və nəyin müqabilində xidmət edirsən? Və buradan bir daha müraciət edirəm bu danışanlara. Onsa gecdir. Amma gedib xanlar Qasım Məmmədova ifadə verməlisiniz ki, sizi xanlar və deyib kimi cinayətkar bir adamı, Şəfaət İmrarov kimi cinayətkarı müdafiə eləməyə kim və hansı üsulla məcbur elədi? İzləyin. Təqdim eləmək istəyirəm. Mən Məmmədova Rəsmə Nizami qızı. Mən bütün Azərbaycan xalqından xahiş edirəm bir daha bu bacımızın üzündəki əzaba, gözlərindəki yalvarışa fikir verin. Hamımızdan xahiş edirəm. Azərbaycanın özünü kişi sayan adamlarından və Tovuz cəmaatından, Tovuz ağsaqqallarından. Bu anamızın, bu bacımızın sifətindəki əzaba, gözlərindəki köməksizlik, kimsəsizlik, o köməyə çağırışa diqqət edin. Hərbiçi anasıyam, oğlum Yusif Məmmədov döyüş bölgəsində zabit işləyir. Mən internetdə tərtər hadisələri ilə bağlı vətənə xəyanət etmiş hərbiçilərin, valideynlərin çıxışlarına qulaq astım. Cəmaata deyirlər ki, güya haqsızlıqlar olub, yalandan onların uşaqlarına şər böhtan atıblar, vətənə xəyanətlər kimi tutublar. Ancaq mən özüm də bu hadisənin şahidiyəm və bu şər böhtana görə bilirəm ki, heç bir haqsızlıq yerə olunmayıb. Həmin hadisələr vaxtı kimlərsə mənim oğlumu da şər böhtan atmışdı. Onu vətənə xəyanətkar kimi qələbə vermişdilər. Lakin dövlətimiz, xüsusən də ordumuz və hərbi prokuror çox sağ olsunlar ki, bu məsələdə düzgün qərar qəbul edib, mənim oğlum haqqında deyilənlərin böhtan olduğunu ortaya çıxartdılar. Mənim oğlumu tutmadılar. Əgər bu işlər bir kampaniya xarakteri daşısaydı, bu böhtana görə mənim doğrumu tutardılar. Demək olar ki, haqsızlıq heç kimin tutmurlar. Günahsız adam tutulmur. Bir diqqətlə fikir verin, müəllimənin gözünə baxın ki, hara baxır. Fikir verin, adam oxuyur, adamı oxudurlar. Baxın. Bütün bunlar xalqımızın və millətimizin ziyanlı getmək istəyən şər qüvvələrin pis oyunlarıdır ki, cəmatın həqiqəti, yəni işin əslini bilməməsindən çaxnaşma yaradıb öz istəklərini həyata keçirmək istəyirlər. Mən isə hesab edirəm ki, xalqımız və dövlətimiz bu mənfur şər qüvvələrin oyunlarını həyata keçirməsinə heç vaxt imkan verməyəcəkdir. Onlar bu istəklərinə nail ola bilməyəcəklər. Mənim oğlum da bugün döyüş bölgəsində hal-hazırda öz xidmətini davam etdirir, işləyir və bununla mən bir ana kimi qürur duyuram və bütün Azərbaycan xalqımı dövlətimizin və millətimizin yanında olmağa çağırıram. Rəsmiyyə xanım 3 gün bundan öncə, 4 gün bundan qabaq, keçən həftə, Qasım Məmmədovun qəbulunda olub, ifadə verib ətraflı və əzizən vətənlər. İstəyirəm Azərbaycan xalqı bilsin. Maiz Barxudarov öz mavinin göndərib Rəsmiyyə xanımın evinə, 6-7 nəfərinə. Adamlar zorla giriblər müəllimənin evinə və uşağı Yusif Məmmədovla bağlı onu qorxudublar. Açıq şəkildə hədə qorxu ilə
Qabağına mətnin qoyublar, adam oxuduplar. Və artıq Rəsmi xanım bu barədə ifadə verir. Bunu eləyibdir Mayıs Barxudarov. Bunu eləyib Mayıs Barxudarov. Onun muavini Seymur, nədir onun soyadı? Seymurun başlığı altında gediblər. Rəsmi xanım hər şeyi Qasım Məmmədova sağ olsun etiraf eləyib, danışıb. Artıq hər şey rəsmiləşdirilib. Mən buradan o biri danışanlara müraciət edirəm. Rəsmiyə xanım dolun, qeydət sizdə də olsun. Gözləməyin. Bir-bir onsuz da hamız ifşa olunacaqsınız. Ən azı, əgər özünüzü siz zabit, özünüzü əskər hesab edirsinizsə, bu kişinin xatirinə, Polat Həşimovun xatirinə, siz mütləq bu cinayətin açılmasında yardımcı olmalısınız. Çünki o binamus, o alçaq xanlar Vəliyev, o Hikmət Həsənov, o Zakir Həsənov, o Nəzim Mədin Sadıqov, o Ramin Əskərov, o Mayıs Barxudarov, məhz Polat Həşimovu güya vətən xaini elan eləmək üçün Pərviz Pirməmmədova işkəncə verirdilər. Siz ən azı Polat Həşimovun ruh xatirinə, əgər sözünüzü əskər, zabit hesab edirsinizsə, siz kişisinizsə, gedib mütləq bu çıxışlara görə ifadə verməlisiniz. Dedə ki, Rəsmi xanım gedib hər şey açıb danışıbdır. Mən buradan təkrar bir də adlarınızı çəkib özü göstərmək istəmirəm. Amma biraz gözləyəcəyəm. Bir həftə, çox yox. Bu bir həftə müddətində gedib ifadə verməlisiniz. Qasım müəllim, çox xahiş edirəm. O adamların bəziləri mənə xəbər göndəriblər ki, Qasım Məhdud bizi çağırsın, gedək də. Bəzilər qulluq edir, xidmət edirlər, xidmətdədirlər. Misal üçün, Tural Qocayev xidmətdədir. Adam öz başına gələ bilmir. Xahiş edirəm, hörmətli Qasım Məmmədov, bu adamların hamısına çağırış vərəqəsi göndərin, rəsmi qayda dəvət edin, rəsmi xanım kimi bunu ifadə verəcəklər sizə. Bununla bir daha subut olunacaq ki, həm Mayıs Barxudarov, həm Xanlar Vəliyev, həm Hikmət Həsənov, həm başqaları zərər çəkmişləri pulla, şantajla ələ almağa çalışıblar. Misal üçün, Nicat İbrahimova pul verilib. Pul verilib. Və adamlarınız şantaj eləyiblər. Nicat mənə yazmaqla deyək, Nicat 10 dəfə mənə dedi ki, çıxacaqam efirə, mən hər dəfə ona göndərəm linki, hərdən bir bəhnə ilə işləyirəm, kubik taşıyırəm, gəb sözünü demir. Sabah 6-cı gündür, şəmbədir. Sonra bazardır. Buradan müraciət edirəm mən Nicat İbrahimova. Nizat İbrahimov kim olduğunu yəqin ki, bildiniz siz. Bu videonu çəkirəm. Yəni ki, belə deyək də, bugünkü gün vətən xainləri tutulub həbs olunub. Mən də onların içində həbs olunmuşdum. Həbs olunmanın da səbəbi aydın məsələdir ki, vətən xainlərinin onların ucbatından mən də həbs olunmuşdum. Həbs olunan müddətdə, tərtər rayonunda bizim öz hərbi qulluqçularımızdır. Bizim öz hərbi qulluqçularımız bizə verdiyi əzaba, işgəncəyə dözməyərək aydın məsələdir ki, mən də bəzi şeyləri etiraf edəm. Bu Nizat İbrahimovdur. Nizat İbrahimov, sənə deyirəm, sən mənə yazmışsan ki, yalandır, mən sənə böhtan atıram, çıxacaqam, deyəcəyəm. Necə ki, Rəsmi xanım gedib Qasım Məmmədova ifadə verdi ki, onun evə kim gəlib, kim yazıb qoyub onun qabağını oxumalısan, sən də zəhmətsə gəl ifadəni ver. Çıx efirə, şikməyə etiraf elə ki, sən bu sözləri kimin söz dediyən tapışıq ilə danışmışsan? Sən nə nəşantaj ediblər? Sən kim zorluyub? Sən video kim çəkib? O videonu sən kim göstərib? Harada göstəriblər? Nə məsələdir? Qur, mövqəydi. Əslən vətənlər, bu adamlarla bağlı başqa bir məlumətlə təqdim edeyim mən. Raul və atası ilə bağlı. Raulu tanıdınız da, bu Rauldur. Şəxsi maşınımda sənə video çəkib göndərirəm. Qurban Məmmədli. Düzgün apar işini. Mən Məmməd Osurdin Ələkbəroğlu. Bu müraciətinin səbəbi son zamanlar internetdə. Bu da atası Suliddindir. Deməli, Raul haqqında, bunlar adamlar haqqında məlumatlara fikir verin. Deməli, Raul özü transformator uğurlamışdı. Transformator uğurladığına görə onun haqqında Dostlar, iş gedirmiş. Düşüb həmin vaxtda, indi pul atası
belediye deştiği yakın rüşvet xorun biridir. Pullarını kopartmak için müstəntiqlər torbasını dikiblər. Ama kimdir bu adam? Ve bunu danıştıran kimdir? Buraoğlu. Mən kisinden önce dedim. Danışanlardan birini şahsen Ülvi Əhmədov, indi özü gelip ifade verecekti Qasım Məmmədova, müstəntiq Ülvi Əhmədov gelip, ay nəyəm kətdiyi, nəyəm törə yemişi, ney nəmişi, baxın ha, işkəncə verdirdiyi adama, işkəncə verdiyi adama, kətçü yada düşmür işkəncə verəndə. Sonradan ki, bəs biz əldən gedirik, deyəsən, xəbər gelip çıxıb, Azəfirdim ama 2019-cu ildə bu söhbət, avqust ayında. Ki, sən bunu danışmalısın, xarş edib, adam üzə sarıb, o da danışıb. Söhbətin kimi yetin özlə bilirlər. O Qasım Məmmədov gözləyirlər ki, Qasım Məmmədov ulağı çağırsın ki, bir fədə verəcəklər. Bu Raul haqqında isə buna da başqa bir müstəntiq. Əvvəla kimdir bu adamlar? Deyirlər ki, bunun işini aparan adamların arasında Naftalanın icra hakimiyyətinin başçısı Elxan Əliyev. Burada məlumatlar yalan olsa, xahiş edirəm Naftalanın dostlarımız, mənə yazın təziri bura. Deməli, Naftalan icra hakimiyyətinin başçısı Elxan Əliyevin qardaşı oğlu hərbi prokurorda işləyirmiş. Tərtər işini aparanların biri də odur. Elçin Əliyev. Nasır bəy, belə bir müstəntiq olub orada Elçin Əliyev? Dəyər xatırlamam, nəsə yazma ki, elə bir şey, amma dəyər, mən sənə dəyər baxaram, onu deyərəm. Deməli, Elçin Əliyev, bu Raulun həmkəntlisidir. Bu, deməli, Elxan Əliyevin qardaşı Oxtay Əliyev olub, general. Maşallah, bəzi tayfalar, ailələr, sən deyib, Azərbaycanda elə hər şey bunlarlıqdır. General da bunlar olur, vəsada bu icra hakimi, yəni hakimiyyətə sədaqəti köpək ailələr var bu Azərbaycanda. Köpək, it ailələr, tayfalar var. Nəsillikcə qulluq edirlər ya Moskvaya ya Heydər İzmə. Elçin Əliyev adı bir müstəntiq əzizən vətənlər, bu Raulu çağırıb, həmkəntlidirlər. Deməli, bir də bunların bir qardaşı da olubdur. Yəni, bu Elçin Əliyevin əmsi, müstəntiqin əmsi. Saylan icra başçısı Fəhrəd Əliyev, onun oğlu deyəsəm Elçin Əliyev. Dədəsi icra başçısı, özü də tərtərdə müstəntiq, həmin işkəncə prosesində iştirak edib adam Elçin Əliyev. Ülvi Əhmədov da dedim. Deməli, baxın, məni Raul eşitirsənsə bir şey biləsən. Mən Goranboydan olan bizim tamaşasında xahiş edirəm. Bu uşağı tanıyanlar var. Bunun qohumları da mən bilirəm. Baxırlar, əqiqə saxlar mənim. Ondan xəbər edin. Artıq hər şey bəllidir. Yəni, mən şəxsən bilirəm ki, dedim, hamı işitdi. Elçin Əliyev adı müstəntiq. Və kimdir bu müstəntiq Elçin Əliyev? Əslən vətəndə. İstər Elçin Əliyev, istər də Ülvi Əhmədov. Hamısı hərbi prokurorluğun müstəntiqləridir. İndi sual çıxır. Xanlar Vəliyev, sən əgər işi qanuna aparıbsansa, sən əməlində bir cinayət tərkibi yoxdursa, sən nədən belə narahatsın? Sən nəyə düşmən ortalığa özü öldürürsən? Sən nəyə görə müstəntiqləri göndərsən, onun üstündəki çıxın, bu çıxışları eləyin? Niyə? Ülvi Əhmədov əsəm vətənlər öz başına gedib bir başqa zabiti danışmağa məcbur elə bilməzdi. İndi buradan açıq deyirəm, açıqmirəm. Amma deyirəm bilsinlər, onlar nə qədər desələr də ki, güya bir xahişə görə çıxıb danışıblar. Mən inanmıram. Mən, dostum, qardaşım, sənə inanmıram, ama elə bilmə ki, mən inandım sənə. Mən hesab eləmirəm ki, Ülvi Əhmədovun bir kəmiz sözü ilə sən çıxdın öz həqiqətin əleyhinə, öz şəxsiyyətin əleyhinə belə alçaq bir çıxış elədin. Həm öz haqqını tapdaladın, həm içərdə yatan qardaşların haqqını tapdaladın. Mən inanmıram, sən belə kişi deyəsən ki, bir adamın sözü ilə ki, mən ölümdə çıxdı, kətdi, danış, yox, inanmıram mən buna. Səni nə ilə şantaj ediblər? Ged indidən Qasım Məmmədova, de ki, səni o şantaj ilə alçaq adamın əlindən xilas eləsinlər.
sen o şantaj ile materyal nedirse onu alıp mahv eləsinler. Raul, sen de deden de. Bak deyirəm. Sizi neyle şantaj edirlər? Gelin təzir Qasımamıza haber verin. Əks təqdirdə bütün ömrünüz boyu bu şantaj altında inildiyəcəksiniz. Sizi altalı daldırıqlar. Ya hanımınızı, arvadınızı, kızınızı, nesilinizde bir adam kalmayacak. Ne ve neticelerinizi de hem o şeyden şantaj edecekler. Bunu bilin. Buyurun, söz sizde. Salam Qurban Bey. Ve aleyküm. O Ərəstun Bey, ne bak Ərəstun Bey koşur, ben görmemişim. Ərəstun Bey hoş gördünüz. Siz beni görmez diye vurdunuz danışmak için ki rahat danışabilirsiniz. Vallahi billahi, ay dostum Allah indi gördü. Sen sonra eşitli ona göre vicdan hakkı. Zarafat edirəm. Herkes salamlayıram. Məsəti xanımı, validə bacımı, Nasir Bey'i, bütün izleyicileri. Mən əvvəla istəyirəm bir məsələyə toxunum icazənizlə. Bu şantaj olunan və yaxud pulla alınan, ifadəsini dəyişən, sonradan mövqeyini dəyişən adamlara mən başa düşürüm, biz onları çalışıb istintaqın gedişatına cəlb etməliyik. Amma gəlin biz onlara çalışaq bəraət kazandırmayaq. Ona görə ki, Nasir bəyin övladı da ifadəsini dəyişə bilərdi. Azadlıqda olardı bugün. Məsəti xanımın oğlu da. Validə xanımın övladı Elçin də bugün onun yanında ola bilərdi. Salih bəy də polkovnik leytenant Qafarov ola bilərdi. Digərləri də. Bugün Xanlar Vəliyev kimi bir yaramazdan, Ülvi Əhmədov kimi Ülvi Əhmədov haqqında yadımdan çıxsa xatırladım bəzi şeylər deyəcəm. Bunlardan qorxub, çəkinib, hansısa şantajdan ehtiyatlanıb durub növbəti dəfə yalan danışan insanlar, hərbiçilər, bunlar düşmən əlinə düşsə nə edərdi? Deməli, ölkənin nəyi var satardı. Ona görə mən istəyirəm bir təklif verim ki, biz ədalətli davranaq da, yəni o qurbanlarla bu insanları bir sıraya qoymayaq. Mən istənilən halda hesab edirəm ki, səbəbindən asılı olmayaraq, yalan ifadə verib, şər atan adam yaramazdı. Mənə də işgəncə versəydilər, mən şər atardım. Başa düşərdim ki, mən yaramazam. Amma sonra durub etiraf edərdim, deyərdim ki, mən yaramazam. Amma durub ikinci dəfə bunu eləyən, bu artıq yaramazın yaramazıdır. Ona görə də bu insanları zərər çəkmiş kimi təqdim etmək lazım deyil. Onlarla sərt davranmaq lazımdır, onları ifşa eləmək lazımdır, onları məcbur eləmək lazımdır, onlardan xahiş eləmək lazım deyil. Gəlsinlər, istintaqa ifadə versinlər. Bu onların borcudur, onlar cinayətin şahididir. Cinayəti bilib gizlədirlər. Onun haqqında yanlış məlumat verirlər. Bunlara izah eləmək lazım ki, bunlar tutulacaqlar bir gün. Bunu siz hüquqşünas kimi məndən çox yaxşı bilirsiniz. Bunlar cinayətin, qətlin, işgəncənin şahidi olublar və deyirlər, heç nə olmayıbdır. İndi gələk Ülvi Əhmədov məsələsinə. Mənə bir neçə yerdən məlumat gəlib. Bugün ən canfəşanlıq edənlərdən biri budur. Ülvi Əhmədov. Mənim məsələn Ülvi Əhmədovun adına tərtər işindən bir qədər əvvəl rast gəlmişdim. Hərbi dəniz donanmasının dağıdılması məsələsi. Ülvi Əhmədov orada və Mehdi Hüseynzadə ən fəal iştirak etmiş şəxslərdən olurlar. Mehdi Hüseynzadə bilirsə bugün Xanlar Vəliyevin müavinidir. Bütün bu cinayətlərinə görə vəzifədə böyüdülübdür. Bütün digər cinayətkarlar kimi. Yeri gəlmişkən, həmin dövrdə müstəntiq olmuş Ülvi Əhmədov da bugün baş prokurorluqda bir şöbənin rəisidir. Mənə belə bir məlumat verdilər ki, Ülvi Əhmədovu güya pis variantda əgər xanları qoruya bilməyəcəklərsə onun yerini hazırlayırlar, onu bilərsiniz. Mən inanıram ona, çünki onların hər ikisini yaxından tanıyan adam mənə deyibdi ki, Xanlar Vəliyev hələ bir 170 ildə yaşamalıdır ki, alçaqlıqda Ülvi Əhmədova çata bilsin. O qədər ləyəqətsiz bir adamdır. Bunu mənə hərbi dəniz donanması işində, orada da xeyl adamları tutublar, işgəncə veriblər. Orada da nələr olub, bilirsiniz. Mənim də materialları asla hazırlayıram, toplayıram. Ülvi Əhmədovun özü qədər şərəfsiz adam. İnanın ki, yoxdur Azərbaycanda. O qədər yaramaz insandır. O qədər yaramaz məxluqdur. Yəni, Ülvi Əhmədovu bilmirəm hara hazırlayırlar. Şəxsən mən düşünürəm ki, biz onu həbsxanaya hazırlamalıyıq. Yox, Ülvi deyil, Mehdi Hüseynzadəni hazırlayırlar. Hə, Mehdin,
Fərqi yoxdur, bunlar hamısı eyni qəbildən olan adamlardır. Qurban bəy, mən adi bir sual vermək istəyirəm. Çox qəribədir bu. Bugün Ramiz Mehdiyevi söyürlər. Geninə, boluna. Mən ümid edirəm ki, İlham Əliyevə sadiq olan, ona etibar eləyən, onun güvəndiyi adamlar da bu verilişə baxır. Mehdi Hüseynzadənin atası Ramiz Mehdiyevin ən yaxın adamlarından olubdur. Ramiz Mehdiyevin kitablarını o yazıbdır. Təsəvvür edirsiniz. Və Mehdi Hüseynzadənin vəzifəyə gətirilməsində Ramiz Mehdiyevin müstəsnə rolu olubdur. Bax, necə bunlar Ramiz Mehdiyevə daş atırlar, onun kölgəsini qamçılayırlar, gətirib onun əlaltısını hərbi prokurora, özü də cinayətkar əlaltısını, qana batmış əlaltısını, iki böyük, dövlətə qarşı iki böyük cinayətdə iştirak eləmiş əlaltısını gətirib hərbi prokurorun müavini təyin edirlər. Mehdi Hüseynzadə, bir daha deyirəm ki, Ülvi Əhmədov, bunlar, birisi bunların arasında, ümumiyyətlə bu dava nəyin üstündə olubdur? Bunlar bir-birindən də didişirlər. Ülvi Əhmədov yox, o xırda figurdur. Xanlarla Mehdi Hüseynzadə. Deməli, Mehdi Hüseynzadə Ramiz Mehdiyevə güvənib, aldığı rüşvətləri bölüşmürmüş xanlarla. Təsəvvür edirsiniz? Deməli, biri orada cinayət törədir xalqa qarşı. Pul yığır, biri burada şərləyir, pul yığır. Bölüşməyə gələndə davaları çıxır və Mehdi Hüseynzadə Ramiz Mehdiyevə arxalanıb Xanlar Vəliyevi saymır. Bunu mənə içindən, prokurorluğun içindən olan adamlar danışırlar. Bütün o proseslərin içində olan adamlar danışırlar. Özə bir nəfəri yox. Yəni, doğrudan mı bunlar bu cinayətkarları birini o birinin yerinə gətirməklə belə bu siyasəti davam etdirmək istəyirlər? Anlaşılan deyil.